적당히 너무 약간 아파. Ah, we vallen. Pulse wave down. Mike. Met een kluimje, hé. Tip over je. Nee, ik wil je altijd kiezen. Achtergat, ja, het is weer lang. Evet, bir şey ihtiyacı var abi. Kamet, ona yaşlı teşhir. Yaxşı, bir dəfə də eşitdim. Bütün onu çəkəcək inşallah. Sən soxacaq, bir ötəş bir dəmə xiyar. Bütün onu yoxala, bir də amma məktəbi belə atıqa çıxandı kameran bas. Mən qoladıq şey, qola təyirəm. Replot yəni onda. Nereye bilirsin? Nereye bilirsin? Ben bilirim baş. Atıqa çıxandı bilir be, faizdir. Biraz bakalım. Bundan kurtarsın da. Çıkmak sen bilir. Biter de burada. Yaxşı işləşmə.